İzlədiyiniz görüntülər Bit Bazarı, Rus Bazarı və s. kimi adlarla tanınan paytaxtın Sabunçu rayonu ərazisində yerləşən Sabunçu bazarındandır. Burada məişət avadanlıqlarından tutmuş dəmir pullara qədər müxtəlif növ əşyalar, balıq dolu akvariumlar və ev heyvanlarının da satışını görmək mümkündür. Satılıq olan əşyalar adətən ikinci, hətta üçüncü əl olur. Yəqin ki, məhz buna görə də qiymətlər təsəvvür ediləndən daha ucuzdur. Lakin ev heyvanlarının qiymətləri yerli bazarlarla müqayisədə bir o qədər də təzad təşkil etmir. Daha ətraflı video reportajda. Gördüyünüz kimi elektronik əşyalardan tutmuş xırdavata qədər, hətta işlənmiş ayaqqabılar belə və köhnə əşyalar da görə bilirsiniz siz. Baxın, bu bir burada gördüyünüz qarmondur. Qarmonun yanındakı da fotokameradır. Gördüyünüz kimi ev əşyaları da var. Siz burada stol, qapı, hər şey, bir növ desək, hər şey tapmaq mümkündür. Hətta işlənmiş kompüterlər belə var. Bilmirəm, yeni modeldir bunlar ya köhnə modeldir. Tikiş maşınları. Ayrı mən nə qədər razıbək gəlim bu ayda. Boş qaplar. Yəni əgər belə deyək sizin çaynikinizin qapağı belə olmasa, içsə ya qırılsa, siz buradan qapaq belə ala bilərsiniz tək-tək formada. Burada gördüyünüz kimi parçalar, ev üçün əşyalar, magnitofon. Paltarlar var burada. Ağaclar, güllər, dekorativ ağac növləri. Yataq dəstləri var, yəni təzə əşyalar da var, köhnə əşyalar da var. İran dediyimiz qaz peçləri, sonra uvalniklər, əl yumaq üçün, Ariston, belə deyək, köhnə stollar, o köhnə zamanda mebel kateqoriyasına aid olan stollar var burada. Sonra nərd satılır. Yeni əşyalar da var. Bəzən məsələn gördüyünüz kimi xanım duxu satır burada. Plastik vannalar, zibil qabları, hər şey plastikə aid istənilən şeylər. Yəqin var, çoxu təzədir. Hətta təzə əşyalar da bayaq bildirdiyim kimi gəlib satırlar. Süpürgə belə var, 3-4 manata üzərində yazılıb. Gördüyünüz kimi burada samovarlardır, cürbəcür samovarlar görürsünüz siz. İçində bunların qədimliyi varmı, qədim olanı varmı? Çox güman ki, bax, bu taxta olanlar qədimi samovarlardır, siliftən izləyiblər və gətirib bazarda hazırda satırlar. Mis samovarlar, avadanlıq qala üçündür. Məsələn, deşilmiş qazanları, deşilmiş məsələn elə o götürəndə buradakı samovarları qala eləyirlər. Nədə bu işlə məşğul olursunuz? Deyəndə ki, mən gedirəm atam. Atasını qala üçün bu təcrübə. 10 ildən çox. Həmin bu bazarda eləyirdi qalaya. Atadan belə deyək, keçmə bir sənətdir. Babadan. Babadan atıya, atadan isə oğula keçmə bir sənətdir. Və Sabunçu bazarında elə buradaca bu, belə deyək, samovarlardır, qazanlardır. Latun, mis, bu şeylər də, səhv eləməyəm, bunları qala eləyirlər. Bir deşik olanda bir şey olanda. İndi bir nümunəni qardaş bizə göstərəcək.
Və biz də çəkəcəyik. Bu bazarda, yəni həm bazar altı bazar yox, demək olar ki, həftənin hər günləri burada bu adamlar işləyirlər. Daimi bir yerləridir. İndi necə qalaylayacaqlarsa bir nümunəni qardaş bizə göstərəcək. Sortu yenə 2 dənə. Bunların qiyməti Kaliforniya sortu 25 manatdan 50 manata qədərdir. Hətta burada görürsünüz balalar da var. Çox inqal var. İnqal var. Qazan olur. Yaxınlar. Yox. Karakter balalar da satırlar. Balaca dovşan da var. Böyük dovşanlar da var. Evet, burada da siz dovşanları görə bilirsiniz. Sabrabat, Türkiyədə Sabrabata, Sabrabata sabunçuya 3 manat 50 qəpiyə. Soyğun biri. Bəli. Öyle bu tayın şeridi istəyirəm gündə 3 tane. Gel, otaqsın gəlsin. Boyler soyuqlardı bunlar. Boylerdi de. Yok, Cingo, Türkçe. Bunlar maşın kimi istiyorlar. Yok, Türkiye, ama farklı bir kent değil. Kent değil. 690'da yumurta yapmışsın. Allah'a kurdum. 20 kafiyle. Görürsünüz. Bir nəfər vətəndaş çoban iti gətirib burada sabunçu bazarında satmağa. Bunun qiyməti neçədir qardaş? 200 manata. Bax gördüyünüz qardaş hazırda sabunçu bit bazarında bu çoban itini satır. Ama az qismi bugün gətiriblər itdən. Neçə versən iti? 80. Ümid edirəm ki, sizə kifayət qədər belə deyək, informasiya verməyə çalışdıq sabunçu bazarından, bit bazarından. Qeyd edək ki, 6 bazar bu bazar fəaliyyət göstərir. Əsasən bazar günü daha böyük bazar olur. Burada gəlib gedənlərin sayı da çox olur və demək olar ki, məhsul çeşidləri də çox olur. Sizə lazım olan əşyaları bax, bu bazardan, sabunçu bazarından ala bilərsiniz.